sizinle. Şok kalmakan maraklı konaklar. Her sözümüz tam samimi olar. Dünya TV değilecek öz sözüm. Koş ol bize ve şahit ol özüm. Her eksklusif burada sesler. Tam samimiydi bizim sohbetler. Tam samimi.
balqışlar mənim üçün deyil, balqışlar Pərvanə xanım üçündür. Elə bu mənim sizə hədiyyəmdir bu gün, ad günü hədiyyəsi. Bu gün bilmirəm razı qaldım, danışarıq indi bu dəqiqə. Hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Xoş gördük hər birinizi. Yenə də bax günün, dövrün bu saatında, bu zamanında biz tam səmimidə saat 12-dən 2-yə bərabərlik bu gözəl insanlarla daxil olmaqla evlərinizə qonağıq. Həm də qonaqlı, qaralı, haylı köylü bir günümüz olacaq. Bu günləri təsadüfən bura yığışmamışıq. Bu günləri Pərvanə xanımın, bizim televiziyamızın aparıcısı, yəni bilirsiniz ki, Aşıq Pəri İnciləri verilişinin aparıcısı Pərvanə xanım Zəngəzurlunun doğum günüdür. Düzdür, doğum günü bugün olmasa da biz bugünə planlaşdırdıq ki, bugün Pərvanə xanıma doğum günü keçirdəcəyik tam səmimidə. Birazdan nəğməli qonağımız da olacaq, amma hal-hazırda əziz tamaşaçılarımız, mən təşəkkür etmək istəyirəm. Geyimim, keçimim həmişə olduğu kimi Zozandan da 050 051 055 302 17 17 əlaqə telefonlarıdır. Buyurun Zozandan geyinin, oradan keçinin. Saç düzümə görə də Art Studio'da çalışan usta Miriyə təşəkkür edirəm. O da Masazır, Qurtuluş 93, Yaşayış kompleksində Art Studio'da çalışır və elə mən orada ticarət mərkəzi var Qurtuluşda. Daxil olan kimi Art Studio oradadır. Elə orada bir gözəl telefon mağazası və telefon aksesuarları mağazası var. Çox gözəl telefonlar, ən ucuz telefonlar, aksesuarlar, telefona aid nə istəyirsinizsə, orada elə gözəl xanımlar çalışırlar. Mən xüsusən Əli bəyə təşəkkür edirəm. Dünən o günləri məndən soruşur ki, niyə SMS-lərimi oxumursan, deyirəm planşetim xarab olur, tabım. Xarab olur, mən ölmüşəm, ürəyin hansını istəyir, götür. Və istədiyimi seçdim, siz də gedin istədiyinizi, elə bax, oradan seçin. Təkcə şəxsiyyət vəsiqəsi ilə gedirsiniz, ay, bay, aparıb çox cüzi pulunu ödəyirsiniz. Əziz tamaşaçılarımız, proqramımıza silik plaster maye divar örtüklərinin, Enes təmizlik dünyasının, Qurtuluş 93, Baxçalı Evlər Yaşayış Kompleksinin, Avesto qrupun və artıq bugündən bizimlə bərabər addımlayacaqlar. Deməli, Alex Lasyonlar, danışacağım sizlə. Hürmətli saça tökülənlər, keçəlləşənlər, başında saç qalmayanlar, yəni diqqətdə olsunlar, bugün danışacağım və zəng vurun, istifadə edin. Deməli, qonaqlarımız, bugün Pərvanə xanımın doğum gününə toplaşmışıq bura. Elə Pərvanə xanım Zəngəzurlu, həmin o Nazlı Qəmzəli xanımlardan Südabə xanım İravanlı, bilirsiniz ki, mən Aşıq Pəridən barmaq sayı biləcək gözəl xanımlarımıza dəvət edirəm proqramımıza. Ruhuma, könlümə yaxın xanımlar. Onlardan biri Südabə xanım İravanlıdır, xoş gördük. Və Güllü xanım Aşıq Pərinin, o da üzvlərindən də gözəl şairəmizdir. Bugün Güllü xanımın əlindən də gözəl bir yemək yiyəcəyik. Sağ əli, Aşıq Pərinin sol əli kimdir? Mənim köməkçimdir də, ən yaxın köməkçimdir. Nə gözəl, bilmirdim. Onsuz bir günüm olmasın. Güllü xanımsız bir günümüz olmasın, nə gözəl, bilmirdim. Mətbəximizdə də deməli Kənan usta olacaq. Kənan, sabahın xeyir olsun. Necə sən, nə var, nə yox? Sağ olun, yox. Yaxşılıqdır? Bəli, bəli. Həyəcan filan yoxdur? Yox, həyəcan yoxdur. Həyəcan yoxdur. Birazdan gələcəm yanıva. Deməli, Kənan, hansı ünvandan gəlmişsən? Hüseyin Bala Əliyev 26A, Memar Əcəmi. Hüseyin Bala Əliyev 26A ünvanında, Memar Əcəmi metrosunda yerləşir. Birdən ürəyimizə çay dəstgahı düşdü Pərvanə xanım. Yaxındır da, gedirsiniz orada, elə gözəl yeməklər hazırlayırlar, VIP otaqlar. Ümumi zal, yeməklər orada, qəlyanı, çay süfrəsi, milli, Avropa mətbəxi gözəl təmları ilə qonaqqaranı qarşılamağa hazırdır. Qiymətləri də çox ucuzdur. Evlərə də sifariş qəbul olunur, aşağıda nömrəni görürsünüz. Buyurun, Pərvanə xanım, rəcədə xanımlarımız, tamaşaçılarımızı salamlayın, daha sonra mən bura digər bir dostumu dəvət edəcəm. Bütün tamaşaçıları salamlayıram və Samir, sənə çox təşəkkür edirəm diqqətinə görə. Bizi bugünkü günə bura dəvət etdiyin üçün sənə və Dünya Televiziyasının rəhbərliyinə hər birinizə təşəkkür edirəm. Hər biriniz mənə doğmasınız. Hər birimiz sənə doğmayıq. Mən də ki, səni daha bir başqa çox istəyirəm. Yəni, bunu biləsən. Buyurun, gözəl xanımlarımız. Samir bəy, sənə də minnətdarlığımı bildirirəm. Bizim Aşıq Pəri Məclisinin incisi, rəhbəri Pərvanə xanım Zəngəzurlunun ad gününü təbrik edirəm. Uğurları bol olsun. Pərvanə xanımın uğurları elə bizim uğurlar deməkdir.
Pərvanə xanımı olarsa özünün bir şiirinlə təbrik edeyim elə olsa. Təşnə ürək havalanıb deyəsən. Bu yay günü dağda qar istəyir. Sığışmıram yerə göyə ilahi, dəli könlüm o dağları istəyir. Yurt həsrəti ürəyimi dağlayıb, üzüm gülüb içim qanlar ağlayıb, ümidini yaradana bağlayıb, dərtli canım o çağlar istəyir. Nə qədər yandırın yaxın ha məni, atın selə suya axına məni, aparın uzağa yaxına məni, həsrət gözüm yaylaqları istəyir. Pərvanə, alınsın şəhidlər qanı, kaş ki bütöv görək Azərbaycanı, el obamız vermək üçün fərmanı, ədalətli hökümdar istəyir. Deyən gözəl şairimiz, vətən yaralı şairimiz Pərvanə xanım, ad günü mübarək olsun. Təşəkkür edirək, Güllü xanım, buyur. Kimlər buyur? İnsanlığa havalcan, haq mərifət, yanan ürək, saf vicdan. Ürəkdən söylərəm, eşitsin cahan, ona salam olsun Güllü Eldardan. Mən əzəldən haq yolunu bilmişəm, nahaqları kitabımdan silmişəm. Tam səmimi bir dəvətə üst tutub, bu məclisə tam səmimi gəlmişəm. Pərvanə xanım, ana kimi, nənə kimi tək sən tək, sağ əlinlə pərilərə sığal çək, arzum budur, 100 yaşına çatasan, ay Pərvanə. 60 yaşında. Təşəkkürlər, belə gözəl təbrik oldu. Mən növbəti qonağımızı dəvət etmək istəyirəm. O da elə Dünya Televiziyasında çalışanlardandır, layihə rəhbəridir. Yəni bilirsiniz ki, Ozan sənətində onun da müstəsna əvəzsiz xidmətləri var. Aşıqlar çoxdur. Yəni indi heç kim məndən inciməsin. Bütün aşıqlarımız özlərinə çalışırlar. Amma doğrudan bu aşıqlar, bu aşığa qədər mən telemekanlarda bu cür layihələr görməmişdim. Bu aşığa qədər. İstər Dünya Televiziyasında, istər başqa ilə Dünya TV-də də oldu, Lider Televiziyasında da oldu. Yəni zəhmətkeş bir aşıqdır. Mən onu bu günləri tam səmimidə görməyə çox şadam. Həm də bizim bir dostluq, yoldaşlıq, qardaşlıq münasibətimiz var. İstədim ki, bu günləri o olsun burada, həqiqətən. Və istədim, dəvət də elədim, söhbət Fərhad kişinin oğlundan gedir. Gədəbəydə, bu da qartof yiyən, qartof əkir, aşıq Namikdən gedir. Namik mən, buyurun. Samir, mənim Samir qardaşım, sən verilişin hər kəs izləyir, bütün tamaşaçılarımı salamlayıram və dəvətin üçün də sənə təşəkkürümü bildirirəm. Həmişə deyirəm də, Dünya TV mənim üçün çox doğma bir kanaldır. İlk addımlarımızı Dünya TV-də başlamışıq, belə deyək, indi qardaş kanallarda da gedirik, amma ən birinci, bir sənə keçmişini unudanın heç bir zaman gələcək olmaz. Sənin verilişinə daha vaxt çağırırsansa, mən həmişə, bir sən ki, sevə-sevə gəlirəm. Burada bizim çox gözəl xanımımız, Aşıq Pəri Məclisinin rəhbəri və ümumiyyətlə belə deyək də, Aşıq Pəri Məclisi ilə mən gənc vaxtlarımda, uşaq vaxtı olanda da ev, o vaxtı bizim dövlət televiziyamızda hər kəsin sevə-sevə bir izlədiyi bir veriliş var idi. Ən xüsus da hamı gözləyirdi ki, görək Aşıq Sülfiyə xanım orada ifə edəcəkmi? Yəni, mənim özüm də. Orada Ulduz xanım oradadır, orada Gülara xanım olan hər birini salamlayıram. Amma mənim özüm bir uşaq vaxtı gənc olanda dedim ki, görüm Sülfiyə xanım oxuyacaqmı? Yəni, o Sülfiyə xanım da orada olmaqla, o necə deyim, Aşıq Pəri Məclisi daha da gözəlləşdi, daha da çox sevildi və ən xüsus da siz orada, yəni oranın indiki, bugünkü dövrdə, zamanda siz oranın rəhbərisiniz. Sağ olun ki, bizim o adət ənələrimizi belə deyək də, bir ara yox idi. Amma siz sağ olun, Dünya TV-nin rəhbəri Ramiz Hüseynov cənabları sağ olsun ki, yenə sizə məsələsinin o şəraiti yaratdı. Ayda bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə bilmirəm. Mənim özüm də arada iki dəfə efirə çıxırsınız və ona görə çox gözəl bir şeydir. Minnətdarım birdən, ad gününüz mübarək olsun. Əslində bilmirdim, indi bura gələndə dedilər ki,
Eşitdim ki, o da sizin adı gününüzdür, 100 yaşı. Bəli, deməmişim Namiqə, demişdim ki, burada olarsan. Belə, Kənan, Kənan da bu günləri Pərvanə xanımın ad gününə xüsusi hazırlaşıb. Deməli, Kənan usta Memar Əcəmidə, deməli, Acam restoranı var. Acam restoranı super bir yerdir. Mən bir dəfə olmuşam orada, düzdür. Yemək yeməmişəm, ancaq çay süfrəsinə məni qonaq eləmişlər. Getdim ora. Ərzaqlarımızı təqdim edək. Əvvəla, bir yeməyimiz buradadır, pişirib hazır. Səhər tezdəndən bu burada yemək hazırlayıb. Düzdür, köməkçisi vardı xanım, onu yola saldıq. Dolma hazırlayıb bizim üçün səhər tezdəndən. Bax, bu qaydada qəşəng yarpaq dolması hazırlayıb. Sonra yarpaq dolmamızdan əlavə burada bizim plovumuz var. Bax, plovumuz var. Qəşəng plovumuz da buradadır. Plovumuz da hazırdır. Birazdan sonra süfrəyə verəcək. Və indi hal-hazırda nə hazırlayacaqsan? Hal-hazırda köftə ilə badımcan kebabı tavada. Köftə, badımcan kebabı tavada. Nə maraqlı. Bəli. Köftə, badımcan kebabı. Aa, bir dənə görsədə onu. Bax, evdə də bundan hazırlamaq olar. Çöplərə də yığmaq olardı bunu. Olar, çöplərə də yığmaq olar. Baxın, badımcan arasında da köftə. İkisi bir arada. Yəni, dolmaya ehtiyac yoxdur da. Bu cür eləsəniz, uşaqdan böyüyə hamının xoşuna gələr. Aha, bəli, gündə bir şey görməlisən sən, ay qurban. Deməli, köftəmiz, bax, buradadır, bu qaydada. İçində nə var bunun? İçində səbzəli bilyon, yəni tərəvəzli bilyon, mal bilyonu, duz, istiyor. Çox sadə. Aa, çox sadə. Deməli, bizim burada pomidorumuz var, xiyarımız var, salat olacaq, qırmızı biberimiz, rəngli biberlərimiz, badımcanımız. Ədviyyatlarımız bunlar nədir? Bəli, səbzəli bilyon, yəni tərəvəzli bilyon. Ay, nə gözəl. Bu? Mal bilyondur. Mal bilyonlar bu şəkildə. Bəli. Süper. Uğurlar sənə. Uğurlar sənə. İnşallah sabahları mən də gedəcəm Acam restoranına. Axşam gələcəm. Saat haradasıdır 11-12-də. Mən işitmişəm ki, orada Namiq, yaxşı dəniz məhsulları verirlər. Acam restoranında yaxşı dəniz məhsulları verirlər, təbii, belə deyək də, tərəvəzlərdən ibarət gözəl yeməklər verirlər. Yəni, Pərvanə xanımın da qonşuluğundadır. Usta Kənanla da əlaqə saxlamaq istəyirsiniz, əsəməsuslar. Buyurun, nömrəni görürsünüz. Usta Kənanla ailə qurmaq, əlaqə saxlamaq istəyirsinizsə, aşağıdakı nömrə ilə əlaqə saxlayın. Bu gözəl yeməklərdən dadın. İstəyirəm ki, Namikdən bir ifa təqdim edək. Sonra Pərvanə xanımın təəssüratlarını öyrənəcəm. Mənim üçün maraqlı olan məqamlar var məhz bu. Deməyəcəm, yaşı o qədər də çox deyil. Elə həm yaşı sayılırıq. Namik, buyur. Tortun üstə kim yazıb onu? Gülürü yazıb.
Halal olsun Fərhad kişi, Namik müəllimə. Fərhad kişini də buradan salamlayıram. Fərvanə xanım, doğum günümüzü qeyd edirik bu günləri. Tam səmimidə bu studiyamızda çox doğum günlərini qeyd etmişik. Artıq yeni formatımızda da belə təm təraqlı qeyd edirik. Necə özünüzü hiss edirsiniz? Bax, 50 yaşınız olur. 50 yaşınız olur. Mən deməyəcəydim. Çünki tortun üstündə gördüm. Artıq bunu demək məcburi. Durdun 60'dı, yok. 60. Üçün neçədi? 60. 60? Hə, 60 yaşınız. Bəs onu elə yazıblar ki, 52 mi oxunur? Yox, 60'dı. 60'dı. Mən deyərdim 30'dur. Mən də deyərdim elə 50'dir. 50'dir. Yox, mənim üçün çox sevindirici oldu ki, sən mənə hələ 50 yaş verirsən. Hələ 50 yaş. Pərvanım, özünü necə hiss edirsən bax bu yaşda? Neçə yaşında hiss edirsən? Düzün deyim. Düzün deyim. Güzgüyə baxmasam 30 yaşındır. Mən dedim baxı, çünki gecəsini yatıb da, 60 yaşdır, gecəsini yatıb. Güzgüyə baxmasamız 30 yaş. Yəni, daxiliniz neçə yaşındadır? 30. 30? Sami bəy, əslində insan özünü neçə yaşında hiss edir, elə o yaşlar. Qoy olsun 30 yaş. Elə hiss edir. Yox, özün elə hiss edirsə, adam var ki, 30 yaşı var. Amma özünü 50 yaşında hiss edir, deyir, o qədər yüklənmişəm ki, özüm belə hiss edirəm ki, mənim deyirlər, filan kəs cavan uşaqdır, ax saqqaldır, ona baxa, ağ bir çək kimi danışır. Yaşından tez yüklənmiş insanlardır o insanlar. Fərvanə xanım özünü 30 yaşında hiss edirsə. Ancaq mənim qədər hələ bu yaşa qədər bəlkə də az-az adam olar, çox yüklənmiş olsun. Amma yenə də özümü dediyim yaşda hiss edirəm.
İndi bir şeyim, birazdan bir değişmeliyəcək. Orada mən başa düşərsiz mən nələr çəkmişim. Birazdan olacaq o. Elin ağlatmayın da bizi. Yox, yox. Zadənin bir misrası var. Deyir ki, üzümü xoş görüb xoşbəxt deyirsən. Ağrı içimdədir, yara içimdə. Dərdimi soruşma, a dərdin alım. Axtar içimdə, ara içimdə. Qapalı ümmandı elə bilsinə. Çalxanır sığışmır öz sövzəsinə. Qızıl balıq kimi zürtərsinə. Ürəyi salıblar tora içimdə. Ürəkdən çəkirəm, ürək acıyam. Fikir dünyasıyam, söz yamacıyam. Özüm özüm boyda dar ağacıyam. Dara çəkilirəm, dara içimdə. İçinizdə dara çəkilməyin, Pərvanə xanım. Bəli, Pərvanə xanım, içinizdə. Əslində, Pərvanə xanım, doğum gününüz ay neçəsi idi? 14-ü aprel. Aprelin 14-ü idi. Niyə bu qədər mən o yalandan, palandan danışmaq, eləmək, mənim o hesabımda, kitabımda dürüst olduğum insanlara qarşı elə şey yoxdur. 14, biz təyin elədik ayın 14-ünə. Sonra müəyyən, televiziyada, buranın da özünün qanun qaydaları var, müəyyən səbəblərdən 14-ünə bizim görüşümüz alına bilmədi. Ondan sonra biz keçirdik, ondan deyəsən bir gün sonra, yoxsa iki gün sonra ya? İki gün sonra ya? Onda da siz də alınmadı. Yəni başa düşdüm ki, ailədə problemlər var. Qismət bugün neymiş? Əsas o məsafələr, vaxt vədə deyil. Əsas odur ki, o, istədiyin şeyi həyata keçirdə biləsən. Və... 60 yaş. Bu ilin axırına can keçirəcəyik. Qeyd edir. Hətta Borçalıda da qeyd edəcəyik. Elə fikirləşmişik. Borçalıya yol almışıq. İnşallah. Yeri gəlmişkən onu da deyim, Samir bəy, bizim orada Aşıq Pəri Məclisinin keçmiş üzvü Mayqa Mətinin 80 illiyidir. Faxralı kəndindən Fatma Aslanın ad günü də 60 illiyidir. Biz gedib o çəkilişi orada eləmək istəyirik. Elə Pərvanə xanımın ad gününü də o gün əlavə eləmək istəyirik. İnşallah. Pərvanə xanım, əslində reklamlara ayrılacaq, bir sualıma cavab verin, amma istəyirəm ki, belə dürüst cavab verin də. Tam səmimi. İnsan 60 yaş olanda, indi bunu 60 yaşında və yaxud digər yaşlarda olan insan, mən elə sırf elə 60 yaşın üzərində dayanıram. 60 yaş olanda hansı hissləri yoxa çıxır, hansı hissləri yaranır? Bu maraqlıdır mənim üçün. Valla, 60 yaşda, biraz elə bir ki, 50 yaşımdan 60 yaşda fərq edirəm ki, ruhum bir balaca, elə bir ki, ölüb. Elə olmaz Pərvanə bacı. Yox, qoydu, yox, düzün. Bütün ömrün yarısı. Sevib sevilmək üçün hələ qalıb yarısı. Bu nə demək? Pərvanə xanım yurt sevdalı, vətən aşıqıdır. Yaş keçir, hər il deyirəm ki, vətənə dönəcəyik. 30 ildir, 30 ildir deyirik. 30 yaşımda demişəm, indi 60 yaşda deyirəm ki, yenə vətənə dönəcəyik. İnşallah, inşallah o günlər, yəni mən biləm, siz qərib Azərbaycandan sonra da, inşallah o torpaqlarımıza, inşallah ki, qaydacaq, onlar bizim ata-baba torpaqlarımızdır. Biraz gecik, biraz tezi var. Hər şey bir gündə həll olunmur. İnşallah ki, bu arzularımıza da çatacaq. Pərvanə xanım, amma deyirlər ki, insan var ki, deyir ki, mən 50 yaşından sonra içimdə belə bir sevgi yaranıb. Bir şəxsin bir digər şəxs olan sevgisindən söhbət getmirək. Hər şeyə qarşı bir dəli sevgi yaranıb içimdə. Vətənə qarşı, torpağa qarşı, yazıb yaratmağa qarşı, aləmə qarşı, nə bilim ola bilər indi övladlarına qarşı, nəvələr, deyirlər bir dəli sevgi yaranıb içimdə. Yaranıb mı bu sizdə? Mən də içimdə ən çox nəvələrim, mən bir nəvəm bu il 11-ci sinfi qurtarır, universitetə hazırlaşır. Ən çox arzum elə o həvəslə bəlkə də yaşayıram ki, onun universitetə girdiyini görüm, bir də onun toyunu görüm. İnşallah. Ona görə yaşamaq istəyirəm. Bir də ki, ən çox baxal hazırda Aşıq Pəri incilərimizi yaşatmaqdır mənim amalım, istəyirəm biraz onu çox yaşadım. Çətin də olsa, amma bu misiyanın sən bilirsən də o çətinliyi. Bilirəm, mən o çətinliyi bilirəm, amma bu misiyanın üzərindən gözəl də gəlirsiniz. Deməli, mən o Acam restoranından oranın müdiriyyəti Şərafəddin müəllimi salamlayıram, o gözəl insanı salamlayıram. İnşallah Şərafəddin müəllimi tanış oldum, bir ani tanışlığımız oldu bizim. Sabahları axşam belə daha yaxından bir dost kimi, qardaş kimi tanış olacağım o gözəl insanla.
Sonra bir təbrikim var. Deməli, mənə bunu Elşən yazıb, Cəlilabad rayonundan. Cəlilabad, o Cəlayırda yaşayır, amma bizim təbrikimiz Lallar kəndindəndir. Nuray balamızın doğum günüymüş. Nuray balamızı təbrik edirəm. Babası Əlif Səd, atası Rahil, nənəsi Vəsilə xanım təbrik edir. Doğum günün mübarək olsun. Elə Elşənin adından sizə ən xoş arzularımızı çatdıraraq. Reklamların vaxtı zamanıdır. Mən istəyirəm ki, qonaqlarımızın diqqətinə çatdırım. Ev probleminiz yoxdur? Məsələn, evsizlik. Kimin ehtiyacı olmasa, hamı istəyər ki, ev olsun. Yox, başımın üstündə damın var, yaşamaq evim var. Yaşamaq var, amma yenə də olsa istəyərdim. Yenə də olsa istəyərdim. İndi bir şey söyləyim. Deməli, Masazırda, Abşeron rayonunda. Masazırda, Abşeron rayonunda, o Duzlu Gölün ətrafında, Duzlu Gölün ətrafında, bilirsiniz ki, Duzlu Gölün nə qədər insan orqanizminə xeyri var. Orada yaşamaq müalicədir də, elə bir ki, haradasan, ən gözəl istirahat məkanındasan. Qurtuluş 93, Baxçalı Evlər Yaşayış Kompleksi, 6 mərtəbədən ibarət binalardır, hazır mənzillər. Sizi gözləyir, əziz tamaşaçılarımız, hər evin kvadratına 150 manat endirimdir. Bu bilirsiniz nə deməkdir? Bu deməkdir ki, 100 kvadratlıq evə 15 min manat endirim var sizə. 15 mini də gedin evinizi təmir eləyin. Görünməmiş bir işdir bu məsələ. Və bundan əlavə, əgər nəqd alma imkanınız yoxdursa, nəqd alma imkanınız yoxdursa, siz bu evləri 30% ödəniş etməklə, 30% ödəniş etməklə aybay pulunu hissə-hissə ödəyirsən. Aparıb ora. Aparıb ayda 300 manat, 500 manat, 700 manat kirayə pul vermirsən, ay başa dönüm. Aparıb bunu ödə ora, axırda da ev qalsın özü və də. Bundan artıq nə istəyirsiniz? İki stadionu, idman kompleksi, iki məktəbi, 1000-1500 nəfər uşaq şagird tutan, uşaq baxçası Avropa standartlarına uyğun şəkildə, ateli, içində restoranları, şadlıq sarayları, olmayan bir şey yoxdur. Qurtuluş 93 Baxçalı evlər kompleksində. Hər evin kvadratına 150 manat endirim var. Buyurun, əlaqə saxlayın. NS təmizlik dünyası, Pərvanə xanım, xanımlarımızın işini asanlaşdırıb. Bax, nə qədər üzdən təmizləsək də evi, siz divan kreslonu gətirin evdə təmizlədin, görün nə qədər çirk var onda. İndi görüntülərimizlə təqdim edəcək qurban. Divan kreslonu evin içində 50 manata təmizləyirlər. Yuyurlar, qurudurlar, ətirləyirlər, gedirlər. Cəmi cümlətanı 50 manat pul verirsiniz. Bəzən qıraqdan baxırıq, təmiz görsənir. Bizim evdən gəldilər, təmizlədilər, təmiz idi. Mən balaca ləkə üçün çağırmışdım onları. Uşaq çay dağıtmışdı. 4 vedrə palçıqlı su çıxartdılar divandan. Sən demə, evin bütün zirin zibilin divan udurmuş, çəkilmiş özünə. Qıraqdan baxırıq ki, tərtəmizdir. Amma əslində təmiz deyil. Xalçaların kvadratını 2 manat 50 qəpikdən təmizləyirlər, yuyurlar. Gün yarımdan sonra sizə təhvil verirlər. Amma pərdələr, tüllər, günlüklər, onların 1 kilosu 6 manata. Çəkiyə vırırlar pərdələri. Aparıb yuyub, təmizləyib, qurudub, ütülüb, gətirib asırlar sizin pəncərənizdən. Bundan artıq nə istəyirsiniz, day? Yorğan döşəyə qədər çırpırlar, didirlər, üzdüyürlər, sırıyırlar. Bütün bunlar Azərbaycanda ən ucuz Eniz təmizlik dünyasıdır. Yazın telefonlarınızın yaddaşına, bu nömrə sizin hər vaxt adınıza çatacaq. Təşəkkür edirik Enizə. Və mən danışmaq istəyirəm sizə. Bax, bu Aleksir lasyonlarından. Zəhmət olmasa Aleksir lasyonlarını görsədək. Namik müəllim, sizdə də problem var, məndə də problem var. Yaş olsun, 5-3-ü qırsa, vabşist deyəsən, saç qalmayacaq. Bu lasyonumuzun biri necə oldu? Zəhmət olmasa gətirin. Deməli, açığını gətirin, Raci bəy. Orada açığı var, gətirin, daybını açmayayım. Bu Aleksir lasyonları bilirsiniz nədir? Hürmətli xanımlar, bəylər, kimin saçı tökülür? Saçı yuyandan sonra dəsmanla qurulayanda görürsünüz nə qədər tüy çıxır?
və yaxud başınızı yuyursunuz, baxırsınız nə qədər tük töküldü. Yəni, bax, bilin ki, sizdə tük tökülmə var, sizdə keçəlləşmə başlayır artıq. Yəni, bu bir həyəcan siqnalıdır, həyəcan təbilidir. O insanlar bu lasyonlardan alsınlar, aşağıda gördüyü nömrələrlə. Mən də bugün axşam istifadə edəcəm. Bax, istifadə qaydasını Instagramda çəkib sizə göstərəcəm. Effektini də. Yox ki, bu mənim sponsorumdur, yalandan tərifləməyəcəm. Saçım tökülürsə, deyəcəm tökülür, dayanırsa, deyəcəm dayanır. Baxın, bax, bu lasyonlar nədir? Namiq müəllim, saçı yuyuruq, quruduruq saçı. Nəm halında olanda, bax, bax, bu qaydada. Açırıq, hə, sən çəkirsən, nadir. Bax, tökürük belə, saçın dibinə. Məsəl üçün də, bax, belə-belə yayırıq saçın dibinə. Ondan sonra, indi bura tüyünlənəcək. Mən oradan, mənə müşfiq salfetka ver dəsmal, sonra əlimin üstü tüylənər. Bax, belə, indi mən saçımın dibində eləmirəm. Bu qaydada saçın dibinə sürtürük. Üç gün dalbadal eləyirik. Ta ki, bugün elədik, yumruq ondan sonra saçı. Başlayır saçın dibi yanmağa. Belə geyişir. Sabah saçımızı yuyuruq təzdən, bir də təzdən eləyirik. Bu qaydada ta, bax, bu flakon bitənə qədər istifadə edirik. Qiyməti çox ucuzdur. Kimin saçı tökülür, kimdə keçəllik var, onların tükləri bərpa olunacaq. Bir də görəcəksiniz ki, artıq saçınızda saç çıxır. Aleksir şampunları bir möcüzədir. Apteklərdən soruşmağa ehtiyac yoxdur. Efirdə gördüyünüz nömrəyə zəng vurursunuz, harada yaşayırsınızsa dərhal göndərilir həmin ünvana. Aleksir şampunlarına, lasyonlarına təşəkkürlər. Və danışacağım sizə silk plasterdan. Silk plaster bilirsiniz də nədir? Aboylardır. Mayu aboylardır. Soruşacaqdan indi deyim bil. Silk plaster, müşfiq əllərivi görək. Əllər, bəli. Bax, müşfiqin əllərində görürsünüz. 99% barama ipəyinin lifidir. Kleydir içində. Və salam. Parça. Bildiyimiz parça. Sadəcə parça elə bil üydülüb. Kley də içindədir. 6 litrə su ilə qarışdırırıq onu, Pərvanə xanım. Xəmir kimi yoğurduqdan sonra yığırıq başqa kloklara. O paketlərdə o şişir 9-11 saat saxladıqdan sonra. Sonra vururuq divara. Baxırsınız studiyanın divarlarına. Həyət evlərində yaşayanlar, bina evlərində. Məsəl üçün, baxırıq ki, divarımızın künçləri qaralıb, göyərib, nəm çəkib. Qətiyyən ola bilməz. Bu evdən başqa evə qonaq gedənə görür, evdən çox pis qoxu gəlir. Evdə yaşayan adam bilmir. Qıraqdan gələn o dəqiqə bilir o evin qoxusunu. Deməli, kağız aboylarda evdə bir iş, düyüş, yemək, içmək, hamısı hopur kağız aboylara. İyi, heç yerə getmir. Amma bunlar parça olduğuna görə, yəni nəfəs alırlar. Sonra, uşaq bilmədi məsəl üçün. Aboyun burası cırıldı, dağıldı. Buranı qəşəng təmizləyirsiniz, cırılan yeri qopardırsınız. Tulluyursunuz. Qalan bu qırağı var, ha. Bu aboy sayılır. Aboy sayılır, bəli. Mayə aboyları. Onun xüsusi özünün sürtmə... Nəyinə sürtürlər şpaklövkanı? Elə bir malası var. Orada var, onun malası olmalı idi orada. Hə, götür mənə. Müşrikəti görsədim. Qadınlar vurur, bunu. Aktyor Əjdər Həmidov var, aktyor. Deyir ki, burada danışdı. Deyir, aldım, gətdim, qoydum evi, gəldim, gördüm baldızımla yoldaşım bütün iki otağın ikisində. Həmən də quruyur yəqin. Həmən quruyur, bax, Pərvanə xanım. Vurursan, bu qaydada sürtürsən divara. Ayın 20-sinə qədər mallara 20% indirim var. Vurulmasına da indirim var, 20%. Orada deyirlər, bir neçə kvadrata nə qədər almaq lazım? Bir paçqada 4 kvadrat yarımdır. Bir paçqada 4 kvadrat yarım. 300-dən çox rəng çararları var. 300-dən çox. 20% də onu vuranın indirimidir. Ayın 20-sindən qədər. Təşəkkürlər silik plasterə. Buyurun, əlaqə saxlayın. Milano hospitala gedin. Onurqa problemimiz yoxdur. Var. Onurqanda problem var. Oturanda dura bilmirsən. Yatanda səhər tezən durursan. Belə deyirsən. Eləyirsən elə. Biraz çox gəzəndə, kablok geyinəndə, ayaqların ağrıyır. Ağrıyır. Buduva vurur ağrılar. Vurur. Sən lan. Xaş edirəm, təcili yardıma zəng vurun. Milano Hospital.
Da yığmıram sizi. Təcili yardım göndərin, bunu ad günündə göndərək ora. Bu təmiz tökülüb. Gedək sən orada geçək. Doğrudan vurur buralar bağırı. Vurur. Bax yanıma. Vurur. Soruşmada Samir. Sonra deyəcəm. Sonra Pərvanə xanım. Qulağında belə xışıldı hiss eləmirsən. Yox, yox. Səs göy, yoxdur şükür Allaha. Boynubun burasında ağrı olmur. Yox. Boynubu ora bura çöndərəndə. Adətən burada olur hə səndə, bax, kürəyvin burasında. Sonra buradan da verir yanlara, buduva. Dizvə də verir hə, hərdən ağrılar. Yox. Vermir. Onda səndə onurğa problemidir. Onurğanda yırtıq var. Sən gedirsən ora, özvü... Allah eləməsin, onurğanda yırtıq zəd yox. Yox, balaca yırtıq var onurğanızda. Mən sənə diagnozu qoyumdur. Sonra demək ki, Samir demədi. 10 gün onun müalicəsi var. Davasız, dərmansız, əməliyyatsız, heç nəsiz. Sadəcə əl masajı ilə orada xüsusi aparatlar var. Onunla vəssalam 10 günün içində. Milano hospitalda. Sizi ora pulsuz göndərəcəm, narahat olmayın. Dur, Səriyə da. Xanımın yanına. Üstəsən bu günləri gedir, zəng edirəm, Xuraman xanımı tapşırıram. Milano Hospital ölkənin bir nömrəli 7 mərtəbədən ibarət olan klinikasıdır. Xarici, o cümlədən yerli həkim mütəxəssislərin köməyi ilə bütün növ xəstəliklərinizi müayinə və müalicə etdirə bilərsiniz. Nərman Nərmanov da Bakı şəhərində, Nərman Nərmanov da Nərmanov metrosundan pulsuz nəqliyyat sizi aparır. Şəkil restoranının yanındadır. Ora oradan da gətirir, düşürdü. Metronun yanında. Sponsorlarımızdan nə qaldı? Qoz, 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 qoz. Bəli, bəli. Bu qozlar, baxırsınız, bu badam ağacıdır. Studiyamızda çiçəkləyib badam, belə yarpaqlayıb. Mən bunu burada saxlayacam, gəlsən, burada da çiçəkləsən. Baxın, Namik, bunu stöyməm sən. Sən dünən deyirdin, dünən stöyəcəm, hələ stöyməm sən buna. Deməli, su dökmək lazımdır bunlara. Namik, bu badamdır, bu qozdur, bu da alma ağacıdır. İlin 4 fəslində əkilir bu ağaclar. Yəni, ağac əkilmə mövsümü getdi, bir gələn ilə alba kərəm, elə söhbət yoxdur. Bax, torpaqlı zaddır. Yerdə çala qazırsınız, göstərək bunu, göstərək. Torpaqlı, bax bu şəkildə, klokdan çıxardırsınız. Klokdan çıxardırsınız, elə torpaq edirsiniz, qıraqlarına da biraz torpaq, suyunu tökürsünüz və salam. 2 ildən sonra 30-35 kilo metrə yarım ağaçdan qoz dərirsiniz, badam dərirsiniz, alma dərib yiyirsiniz. Qozlar da ki, belə-belə. Təsəvvür edir ki, qabığı nəmnazikdir, çox əzmək olmaz onu. Yavaşca belə-belə bilirsən, sınır özü, da tutarsınız. Sıxarsınız və yaxud daşın altına qoyarsınız, onda ələ gəlməz qoz. Görmüşsünüz də burada, mən onu nətər sındırırdım. Bu meyvə ağaçlarının 10 dənəsi 139 manatdır. 2 ağaç da hədiyə verilir. Bütün bölgələrimizə çatdırılma var xidmətimizdə. Biz reklamlara gedirik, reklamların ardınca davam edəcəyik. Əlbəttə ki, gələcəm mətbəxə. Mətbəxdə görüm Kənan, Acam restoranından gələn Kənan orada nələr edir? Kənan Usta, əziz tamaşaçılarımız, Acam restoranından bugün buradadır. Gözəl yeməklər hazırlayır. Kənan, yeməklərimiz nə vəziyyətdədir? Baxaq. Son 4-5 dəqiqə ucu yeməklərimiz tamamlanacaq. 4-5 dəqiqəyə? Bəli, bəli. O badımcan arası köftəli badımcan. 4-5 dəqiqəyə sən... Sürətli işləyən aşbazsan. Hə? Harikələr yaradırsan, ha, orada sən badımcanla. İndi gəlirəm sənin yanıva. Tamam.
Narat olmuyor. Bizim Səhər tezdəndən Kənan buradadır. Köməkçi xanım da buradaydı. Geçen bizim için yarpaq dolma ediblər. Plovumuz var, yarpaq dolmamız var. İndi də badımcan arasında pomidor. Nə? Köftə. Badımcan arasında... Bu neyi keyfə badımcanlardır? Amma ətli badımcanlardır. Təşəkkür ki, Pərvanə xanım, bundan dolma bişirsən, bu boyda dolma. Bunun içində yalan olmasın, yarım kilo ət lazımdır. Nə qədər ət gedər bu bir dənə badımcan içinə? Amma bu da qəşəng olar, bir dənə elə qoy stovun üstünə. Hə, Namik? 100 qram, 100 qram. 100 qram? Badımcanları seçib aldım. Sən bizim mətbəximizdən yığın badımcanlar gətir. Verin beləcə beləcə badımcanlar. Nə, evi yoxdur. Bu operatorların qarnının... Bizim operatorların qarnının ancaq bu badımcan doyurdurar. Bunun üçün bir yarım kilo da ət qoy. Tabi 4 dənə badımcan yeyirlər. Bir dənəsini qoydum, bəsdir. Deməli, orada sobamızda bişir badımcan arası köftə. Salatımız da burada hazırlanır. Acaminin xüsusi yeməyi nədir Acam restoranının? Telefonunu göstərək Kənan ustanın. Xüsusi yeməyi Acami durumdur. Acami durum? Bəli, Acami durum. Bu nədir? Onun içindən gedir mayonez, parmezan, sivitili sos. Bəs burada niyə hazırlamamışsan bilim onu? Onu inşallah sabah sizə təqdim edəcəm. Xahiş edirəm, sabahları burada ondan hazırlar. Onun dadına baxmaq istəyirik. O bir də milfi olacaq sabaha. Milfi? Milfi, bəli. O da xarik. Göbələk, hə, o da Avropa mətbəxidir. Avropa mətbəxidir. Bəli, onun içindən gedir göbələk, töyüq, turşu, qaymaq. Xoşum gəlir də göbələkli yeməklərdən. Dolmanız nə cürdür? Baxın görüm dolmamızı. Qapağımızın burasında qırmısan. Dolmanı soyubdu, bircə saniyə. Müşük, peçimizin altın yandı. Gözü uşaqlarımız eləyəcəklər. Sən yeməyimizi həll elə. Pərvanə xanım, eşitdim bugünləri duet hazırlamışsınız. O dueti eşitmək istəyirəm. Oradan verəcəklər. Burada Namik üstündə mikrofon yoxdur deyə ona görə. Sazla demiş rejissorumuza. Qurban müəllim. Efir rejissorumuza söyləmişik. Söyləmişik orada Pərvanə xanımın bilirsiniz də ruhu ancaq aşıq havalarına bağlıdır. Bu arada sizi Aşıq Zülfiyə salamlayır, təbrik edir doğum günümüzü. 100 yaşasın deyir, Pərvanə hər yaşında gözəldir. Ondan sonra bizim Respublikanın Əməkdar Artisti Rəhlə xanım Bəndəliyeva təbrik edir sizi. Ondan sonra Respublikamızın əməkdar artisti Yusif Mustafayev təbrik edir sizi. Tərtərdən Gülnar, Moskvadan Mirəziz Şəmkirli. Ondan sonra deməli təbrik edir sizi Beləsivar rayonundan Süsən xanım, Mansur bəy, Rəhlə xanım. Onlar Cəbrayıl rayonundan məcburi köçkündülər. Onlar da sizi təbrik edirlər doğum günü münasibəti ilə. Təbrikinə təşəkkür edirəm, çox təşəkkür edirəm. Bu yaxınlar deyilə qızlarımızla yığışıb məmad günümü qeyd edirlər. Rəhlə xanım, Zülfiyyə xanım, hamısı o qızlar oradaydı. Eşitmişdim. Qoy görüm, kim gəlmişdi sizin yanınızdan? Sonra gəlmişdi bizə. Fatimə, Vəfa. Hə, hə. Vəfa gəlmişdi. Dedi ki, Pərvanə xanımın ad günündən gəlirəm. Tamam, Pərvanə xanım, eşidəyin sizi. Əlaqə telefonlarımızı da görürsünüz efirdə, əziz tamaşaçılarımız. Əlaqə telefonlarımızda görürsünüz, buyurun əlaqə saxlayın. Pərvanə xanım, buyurun. Bugün yeri gəlmişkən Samir əzizim, bizim Ülviyyə xanımın xına yaxtısıdır. Elə buradan biz qızlarımız verilişdən çıxıb onun xına yaxtısına gedəcək. Biz buradan onu təbrik edirik. Tamam, buyurun. Güllü xanım, buyurun. Pərvanə xanım, ilk öncə onu demək istəyirəm ki, Samir və Pərvanə xanım ədəbiyyatımıza, mədəniyyətimizə, incə sənətimizə, ozan sənətimizə öz ömründən ömür verir. Bunun əməyi danılmazdır. Bu qoca dünyaya gələn günündən sönməz ocaqlara qalanan ömrüm. Gecəli gündüzlü öz ah ünümdən axan sellər kimi bulanan ömrüm. Bulanıq sel kimi kükrəyib daşıb, billur bulaq kimi süzülən ömrüm.
Bir zaman yanırdın həyat eşqiyle, indi qor altından sozalan ömrüm. Bahar müjdəsiyle əsən mehiydi, xoş arzuya, xoş diləyə behiydi. Gül açan çəməndə bir təşbih idi, nadan əlləriyle talananım. Şair könlüm zirvələrə ucalıb, namərtlərdən, nakəslərdən öc alıb. Arzular cavandı, özü qocalıb, elin yaddaşına yazılan ömrüm. İnamın, ümidin sərinliyində, yaşardım bir eşqin şirinliyində, indi xəyalların dərinliyində, bir vaxt zirvələrdə dolananım. Sayı yox neçə kəs sınaqdan keçib, cəhrədə əyrilib, daraqdan keçib, deyəsən mənimki yamaqdan keçib, tikilə-tikilə, nəzilənim. Harada dərddi gördü könlünü aldı, sınıq könüllərin sazını çaldı, nədən bilənmədim qədirsiz oldu, çoxunun ömrünə, calanan ömrü. Çox əzablar çəkdi bəlalı başı, bəzən də zəhərə çevrildi aşı, qayçısı küt oldu, dərzisi naşı, cərrahlar əlində büzülən ömrüm. Haq payıdı, qanad açıb uçacaq, nakəslərdən, naqislərdən qaçacaq, güllünün ömrünə işıq saçacaq, nurlu bir aləmdən boylanan ömrüm. Kim anlayır bu dünyanın işini, vədəsiz gətirir qarlı qışını, İldən ilə pərvanənin yaşını, çoxalda, çoxalda, azalan ömrüm, çoxalda, çoxalda, azalan ömrüm. Sadəq hanım yoxdur bu kompozisiyada. O birisi. Başqaları var. Birin də siz deyin, birin də siz deyin, ay Sadəq hanım. Ağardan ağardı, şərət edin. Bir zaman var idi qara saçlarım, sümbül sığalında qırov görünür. Daha naz eyləmir yara saçlarım. Gəl belə qəmlənmə, ay gözəl bacım, vaxtsız ağarmasın qara saçların. Qıyma ürəyinə vurmasın yara, yenə gəl gəl desin yara saçları. Qondarma bəzəyə yox ehtiyacım, məni belə görün, ay anam bacım. Bəmbəyaz tellərim başımda tacım, heç kəsi çəhməsin qara saçları. Sev-sevil, yaxın ol səadətinə, qoy şübhə düşməsin məhəbbətinə, burulsun, tökülsün dal gərdəninə, çəksin aşığını dara saçları. Hər yaşın öz dövrü, öz zamanı var, ömrün hər fəslinin bir dövranı var, hər kəsin Allahdan bir fərmanı var, haqdan boyanıqdır nura saçları. Qocalığa boyun eğmə, yad bilər. Saçlarında dəni görər, yad gülər. Amma bil ki, dağ başına qar gələr, nazlana-nazlana dara saçları. Hər kəsə haq versin taleyi, baxdı. Çoxlar zamanın selində axdı. Ağa qara yaxmaq böyük günahdı. Yenidən düşməsin tora saçları. Şairlərin ilhamında aranıb, bu gözəllik ilahidən yaranıb, çayda çimib, küləklərdə daranıb, çəkibdi çoxunu dara saçları. Gəlin hərzə deyib, bağ eyləməyin, boyalı təpəni dağ eyləməyin, güllünün saçına lağ eyləməyin, boyasız gedəcək, görə saçlarım, boyasız çəkmə, gedəcək, çəkmə görə saçlarım. Çəkmə məni qəmə mühnətə. Sən layiqsən hər dəyərə hörmətə, sənin kimi mələk gərək cənnətə, o yüzdən bələnib nura saçları, nazlana nazlana dara saçları. Təşəkkürlər, çox təşəkkürlər. Namiq müəllimdən indi ifa olacaq əziz tamaşaçılarımız, amma mən hal-hazırda istəyirəm ki, sponsorumuzdan məlumat verim sizə. Aleksilasyonları, kimin saçı tökülürsə, başında keçərləşmə varsa, xanımlar, bəylər, uşaqlar, gənclər, kimin saçında problem varsa, onda dazlaşma başlayıbsa, saçı tökülürsə, aleksilasyonlarından istifadə etsinlər.
vurulma qaydası çox asandır. Vurulma qaydası, mən də bugün axşam istifadə edəcəm. Axşam çəkib sizə göstərəcəm nə cür istifadə edirəm. Deməli, ağzını açırsınız, saçın dibinə bax bu mayeni tökürsün. Sonra saçın dibini bu maye ilə masaj edirsən. Yumursan saçı. Bir də qalır sabaha. Sabah yuyursan, təzdən yenə edirsən. Bir sürü gün yuyursan, təzdən yenə bundan istifadə edirsən. Deməli, 3 ədəd alan insana 3 ədəd. Haradasa bir insanın saçlarının bərpası üçün 3-ü lazımdır. 3 ədəd alan insana 1 aleksilasyonları hədiyə. Yəni 3-ün alırsınızsa 4-cü sizə hədiyə olaraq təqdim olunur. Birinin qiyməti də 29 manatdır. Yaşın heç bir fərqi yoxdur. Qoca, cavan, uşaq, böyük. Buyurun, əlaqə saxlayın. Harada yaşamağınız da önəmli deyil. Gətirib evlərinizə çatdırırlar aleksilasyonlarını. Gətirib qapını döyürlər, gedirlər. Bax, o qaydadır. İstəyirsiniz bir dənə alın, istəyirsiniz üç dənə alın, birini də hədiyə sizə təqdim eləsinlər. Təşəkkürlər aleksilasyonlarına. Saçınız tökülməsin, saçınız aleksilə inanıram ki, bərpa olunacaq. Enes Təmizlik Dünyası. Yəni, bilirsiniz ki, təmizliyinizin qayğısına qalan yeganə təmizlik şirkətidir. Divan kreslolarınızı təmizlətdirmək istəyirsinizsə, həcmindən, böyüklüyündən, kişiliyindən asılı olmayaraq cəmi cümlətanı 50 manata təmizləyirlər. Xalçalarınızın kvadratını 2 manat 50 qəpikdən. Ondan sonra pərdələr, tüllər, aksesuarlar, oturacaq stollar hamısı təmizlənir. 15-20 dəqiqə ərzində evin içərisində tərtəmiz edilib sizə təqdim edilir. Azərbaycanda təmizlik şirkətləri çoxdur, amma Enisdən həqiqi mənada yoxdur. Ən ucuz bunlar eləyirlər. Yəni, bunu deyin biləsiniz. Hansı şirkətə zəng vursan, 100 manatdan aşağı gəlib divanı təmizləmirlər. Deyin, bu açığı belədir. Amma bunlarda divan kreslonu 50 manata tərtəmiz edirlər. Həm də evin içində, 15 dəqiqə ərzində. Bütün növ xəstəliklərinizi müayinə və müalicə etdirmək üçün Milana Hospitala gedəcəksiniz. Ölkənin ən nüfuzlu klinikalarındandır. Milana Hospitalda bütün növ cərrahi əməliyyatlar yerli və xarici ölkə həkimləri tərəfindən həyata keçirilir. Ən düzgün laborator müayinələr də Milana Hospitaldadır. Onurğa xəstəliyinə əziyyət çəkənlər buyursunlar Milana Hospitala. Səriyyə xanım sizin yolunuzu gözləyir. Avesi qrupa təşəkkür edəcəm. İstənilən ağacları, badam, qoz, alma ağacları, kiraz ağacları ilin 4 fəslində əkilmə yəni mövcuddur. Bu ağaçlar metrə yanım hündürlüyündə olur, amma 2 ildən sonra 25-30 kilo məhsuldarlığını verir. Deməyin ki, ağac əkmə mövsümü keçib, xeyir, keçməyib. Baxın, bu ağaçlar bu qaydada sizə təqdim olunur. Torpağın içərisində. Torpağın içərisində artıq bizim studiyamızda ağaçlar yarpaqlayıblar. İnşallah bunun çiçəkləmə prosesində buradan sizə təqdim edəcəm. Torpağın içində, bax bu qaydada kloku kəsirsiniz, yerləşdirirsiniz o qazdığınız yerə, suyunu tökürsünüz və salam. Qurulma ehtimalı sıfıra bərabərdir. Ağac quruyar, birdən bitir. Belə məsələlər yoxdur. Evinizin divarları sirk plasterdən olsun, maya aboylarıdır, kağız aboylarla vidalaşmağın vaxtıdır. Kimin evin nəm çəkir, rütubət çəkirsə, onlara bir mənalı olaraq sirk plasteri məsləhət görürəm. Buyurun, Namiq müəllimdən ifamız olacaq, birbaşa da reklamlara ayrılacaq. İfa ilə Aşıq Namiq, Fərhad kişinin oğlu. Azəri torpağının hamımız evladıyıq, Bakı bizim anamız, ona canla bağlıyıq. Sən saçı günəşim, Azərbaycanıma, əzizdir mənə vətənim, mən bağlıyam başıma. Dünyası şirvan
şahlar sarayı içeri şəhər qız qalası o vaxtdan bu günə kimi əzizləyir yadigarım keçmiş illər xatırım Hal-hazırda Pərvanə xanım Zəngəzurlu Açıq Pəri İlkilər verilişinin aparıcısının televiziyamızın doğma bir simasıdır Pərvanə xanım. Ayrı-ayrılıqda bütün əməkdaşlarımız sizi çox istəyirlər. Elə kollektivimiz də sizi təbrik edir Pərvanə xanım. Rəhbərliyimiz başda olmaqla bütün əməkdaşlarımız, yaradıcı, texniki heyət hamısı sizi təbrik edirlər. Və bu gözəl gözəlliyi də bu süfrəni də bizə deməli, Mimar Əcəmidə Acam restoranından yaradıblar. Mən oranın rəhbərliyinə təşəkkürümü bildirirəm. Bugün Kənan Usta bizlə bərabər oldu. İnşallah sabah da olacaq. Gözəl dadlı yeməklər istəyirsinizsə, bax, aşağıda Kənanın əlaqə telefonu var. O nömrələrlə əlaqə saxlaya bilərsiniz. Pərvanə xanım, doğrudan evdə qeyd elədiniz ad günümüzü. Pəri qızlar imkan verdi ki, ancaq restoranlarda. Amma görürsünüz, doğma evimizdə, doğma kanalımızda sizə indi imkanını çata biləcək bir süfrə açmışlar. Həqiqətən, həqiqətən mənim üçün süfrə oldu. Təşəkkür edirəm. Doğma kanalımıza təşəkkür edirəm. Aha. Heç bir yerdə görmədiyim sərbəstliyi öz doğma kanalımızda görürəm. Ona görə də Ramiz müəllim başda olmaqla hər birinizə öz dərin təşəkkürümü bildirirəm. Yaxşı ki varsınız. Siz yaxşı ki varsınız. Buyurun yeyin. Südabə xanım görürsünüz nə cür yeyir? İştahı yoxdur, zəifləyib Südabə xanım. Neçə vaxtı burada yox idi? Dur da. Doğma kanalda. Südabə xanım çoxdan gözümə dəymirdi böyle işte. Çoxdan çağırmırdım. İndi gördüm, biraz sınıxıb da. Elə ona görə sınıxmışam. Hə, ona görə. Çoxdan da çağırmamışam. Necə sınıxıb? Yaman sınıxıb ya bu qız. Mən ona görə də aşı sənə yaxın qoymuşam. Pərvanə xanım, bəlkə bir şey söyləyəsən. Nə mövzuda bir məhəbbət. Məhəbbət mövzusunda söyləyin də. Siz söyləyin, bizə yiyək.
elə məni pərvanə edib. Bu yaşacın deyəndə bu adı sanı həyat yoldaşıma təşəkkür edirəm. Onun sayəsində olubam. Durdan? Bəli. O ona görə deyil, ona yazdığım bir şeydi deyim. Uca dağların da başı qar olur. Müqarlı dağım sanay ömrüm günüm. Əməlinlə öyünmüşəm hər zaman, fəxrim vüqarımsan, ay ömrüm günüm. Həyatın hər cürə üzünü gördüm, dostun yaxşısını, pisini gördüm. Ömür yollarımda izini gördüm, səsim sorağımsan, ay ömrüm günüm. Hər xoş əməlindən aldım ilhamı, sayəndə tapmışam şöhrəti şanı. Sənsiz istəmirəm, mən bircə anı, ən gözəl çağımsan. Ay ömrüm günüm, oldum pərvanənin eşqi həvəsi, inan ki, səninlə alır nəfəsi. Tək bircə varlığın bəsidir bəsi, yanan çırağımsan, ay ömrüm günüm. Vüqarlı dağımsan, ay ömrüm günüm, səsim sorağımsan, ay ömrüm günüm. Elə gözəl dedik ki, anladım dərdimi, gör sevirəm mən kimi. Qəlbim ona eşqimi söylər, ay ömrüm günüm. Önündədir bu yol arkan, bağrına bas ömür varkən, eşq dünyanı cənnət məkan, eylər ay ömrüm günüm. O hamıya yar olar, oğul desə var olar, onunla bərqərar olar, göylər ay ömrüm günüm. Həyat qaynaq, olma bunduz. Eşqsiz ömrün olar ucuz, eşqə bağlı oa yıldız, göylər ay ömrüm günüm. O dünyanı boşaltdı, 7 günə yaratdı, onun əmrinə yatdı, çöllər ay ömrüm günüm. Lal duyğular gələrdilə, naxış vurar hər könülə, öz eşqini bülbül gülə, söylər ay ömrüm günüm. O dağları titrədir, dənizləri tərpədir, onun gözəlləridir güllər ay ömrüm günüm. Özü qurar bu oyunu, tutar özünün toyunu, eşq hər zaman öz boyunu, boylar ay ömrüm günüm. Günəş ondan gücalar, göylərinə ucalar, ona tərəf açılar, əllər ay ömrüm günüm. Eşq dünyanın dinimanı, eşq yaşadar bu cahanı, güllü eşqsiz bu dünyanı, neynə, ay ömrüm günüm. O qiblədir, o kəbə, odur çalan qələbə, olmasa südabə, neylər, ay ömrüm günüm. Bu bir kompozisiya, buyur Namik müəllim. Deyirəm, sağ ol qardaşım, xanımlara təşəkkürümü bildirəm, yaxşı şeirlərdir, çox gözəl məhəbbət şeiridir. Həməşə mən də məhəbbət şeirlərini deməyi çox sevirəm. Rəhməti Süzayətin, ölməz şairimiz Süzayətin çox gözəl bir şeirini deyim. Deyir, könlüm yaman möhkəm idi, birdən-birə paralandı. Yüz ox dəydi, cızılmadı, ha, bir baxışla yaralandı. Nə fikrini bilə bildim, nə özümə gələ bildim. Ey, baxdın, keçdin, elə bildim, ruh bədəndən aralandı. Gözü yolda qoyma məni, gözlərində gözüm qalıb. Tələsirəm, görəm səni, ürəyimdə sözüm qalıb. Qəm əskilməz bəxti kürdən, qara gözlüm görün hərdən. Ay zalım, ömrüm çatar sona birdən, çoxum gedib, azım qalıb. Sucayətəm, pisdir halım, yaşat məni dərdin alım. Ya vur daşa, ya qoy qalım, bir kəlməndə sazım qalıb. Təşəkkürlər Namik müəllim. Yeyin çörəyinizi, yeməyinizi soyutmayın. Namik müəllim yeyin. Namik müəllim üçün az yeyənsən, ha deyəsən sən. Yox, əslində çox yeyənəm, amma indi səhər-səhər dur yiyib gəlir. Tamam, bunun da dadına bir bax Namik. Bunun dadına mütləq bax. Çünki bu Acami restoranındandır. Gözəl. Yaxşı qoy, belə ürəkli qoy, ürəkli. Bax, qardaş, sən yaman zəif görsənli səni. Yaman çox zəifləm. Sonra deyirlər ki, Namik kaprizlidir. Namikin nəyə kaprizlidir? Namik daşdan yumuşaq nə oldu? Mən heç bir zaman... Yeməyə qarşı kaprizi yoxdur. Südabə xanım, bunun dadına baxın. Acam restoranından özəl bir yeməkdir. Əlləri bal olsun. Həqiqətən, dadına baxın. Arası köftəli, səlgəli, səhmanlı. Güllü xanım mütləq yesən. Bəyək deyilir, nə təriyisi vurubsa məni. Beycə yatanmaram yoxsa. Samir. İlan qurbağa mən yəyəm. Samir qardaşım, ustad Fərhad oradan baxır. Sizə salamını satdırır. Fərhad kişi baxır bizə.
Və Pərvarə xanımın atam ailələrsə baxırlar, siz ad gününüzü təbrik edirlər. Yəni Gədəbəydən bir dəqiqə bilirsiniz ki, hətta zəhvurdu biz üst bəyək gəlinə zəhvurun ki, verişdəyim deyir, qartof səpiriyinlə verişə baxmaq, deyilmək ki, Samirin verişinə gedirəm, deyir, yaxşı. Baxıram, indi bir də görürüm, WhatsApp-da yazıb ki, reklam arası. Kərəm gözəlləməsi çox gözəli idi, İfada, indi aşıq ki, aşıq indi bu müasir havalar o qədər də kişi xoşlanmır. Deyir, amma Kərəm gözəlləməsini çox bəyəndim, Samirə də təşəkkürünü bildir. Mən də təşəkkür edirəm, Allah sana, gərək növbət dəfə onun ad günü havaqdır. İyunun birində. Vəssalam, burada qeyd eləyərik. İnşallah. Qəşəng, Gədəbəy sifrəzi. Tamam. Ona qədər kartof çıxacaq yoxsa yox? Taparıq da çıxmasa da yedə bir tərə çıxacaq. Ya doğrudan o qədər çıxır yoxsa? Kartof neçə aya çıxar? Onda yox, kartof Gədəbəydə avqust. Avqustda o parnikdir. Kartofdan. Gədəbəyini yanda xayirəm. Kartofdan. Kartofdan. Yox, indi əkindir da. İndi əkilir, avqusta kartof ucu yerdən çıxır, sentyabrda avqusta. Sentyabrda. Kartofa baxır, sən indi əkilir. Aprel, may, iyun, iyul, 5 aydan sonra barmıyor. Məsələn, indi biraz da, bir aydan sonra Cəllabatda çıxacaq, isti rayonda, orada olacaq da. Cəllabat, ondan sonra Şəmkirdə, məsələn, o zonalar isti rayonlarda tez qazılır. Tez çıxır. Tez çıxır, amma bizdə sentyabrda. Sentyabrda Fərhad kişi qəşək mənə. Bir müşok qarşı. Keçənləri Alakoldan gələndə Zülfiyyə xanım bir meşoy qoymuşdum toz kartofu. Toz kartofu da pis deyil, amma Gədəbəyə çata bilməz. Bir növrədə də Gədəbəyə kartofu. Öz ağ çiçəyim. Ağ çiçəyim. Səbəxam nətərdir? Əladır, həqiq gəlir. Çox sınırlı olsun, canım. Səbəxam, ən gözəl nəyə bişirirsən? Mən də dolmanım. Bir də tava kotletini, xəmir xəngəlini. Amma özüm sevmirəm, pişirirəm. Özün sevmirsən, pişirirlər. Xəngəli... Mən pişirirəm xəngəli, xəmir xəngəlini. Yəni, ötürüz xəngəli yox da, yayma xəngəli. Özüm yemirəm. Amma pişirirəm. Pişirsən? Mən aşırı pulovu yaxşı pişirirəm. Pulovu, sonra? Bütün yeməkləri bacarırım, amma ən çox yaxşı aşı pişirir. Məncə xəngəl də pişirərsiniz, çünki bizim qərb sonrasında yayma xəngəl. Xəngəl üstlərinə mən baxıram. Gürcüstanlısınız? Mən gürcü xəngəli sevmirəm, mən də yayma xəngəli sevmirəm. Yayma gözəldir, mən də yayma. Nəsə gürcü xəngəlindən bir dad ala bilmirəm, onun xüsusu... Yəqin siz istəyən kimi pişirmiklər, mən pişirdiyimi yiyərsiniz, zövq alarsınız. Doğrudan. Hə, inşallah, bir günləri yer. Gürcü xəngəlin vaxtı keçir. Mən yayma xəngəl başlayıram. Yayma? Güllü bişirdiyi o gürcü xəngəl həqiqətən dadlıdır. Xəngəlin vaxtı keçəndə terli avqusta, sentyabrdədir. Yəni, terli ilə 10 kayıq xəngəldir. Sevən üçün sevənin vaxtı yox. Yox, xəngəlin nə vaxtı? Xəngəlin, o da vaxtlandı. Mənim ürəyim, yayın çır hazırında xəngəl istəyir. Evdə pişirib yeyirik. İşte o da olar qurutma, yayma xəngəl. Qurutumuz var dedinənlər burada. Xəngəl də hər bölgə özünə məxsus pişirir. Eləsi var, kartofla pişirirlər. Bizim zonada, ümumiyyətcə, nə pişirilirsə, onun içində kartof olmasa mən sevmərəm. Həqiqə mənada. Xəngəldə, xüsusən xəngəldə kartof varsa orada. Kartofsuz bir dənə burada Bakı şəhərində də, bizə hazır istəyirəm görürüm. Bu da görürüm, kartof gülürlər ki, yaxşı, da bəs, deyirəm, qardaş, valla. Sən o ağ çəyəmi kartofundan gətir onun içində bir dənə kənd çolpası. Düzdür, bəzi onlarda qıyma ilə yeyirlər xəngəli, amma bizdə çolpa ilə. Çolpa ilə, hə, mən də çolpa ilə sevirəm. Samir bəy, siz dediniz, Qazaq bölgəsində kartofla pişirirlər xəngəli. Mən köşüm Qazaxdandır. Orada çolpa ilə. Qazaxda da yaxşı xəngəl. Çolpa ilə əsas bu tərəfdədir. Biz tərəfdə bazarın kəhri turos qurğuyu ilə deyəndə bax. Bazarına baş qırıb. Kənan pişirə bilirsən xəngəl? O bu istə pişirir biz tərəfə aiddir. Xəngəl pişirə bilmirsən? Bilməm. Ən gözəl nəyi bişirirsən Kənan? Ən gözəl sacı. Sacı? Bəlkə sabah burada sacı eləyək. Eləyək. Yaxşı olar. Bəli, bəli. Bunlara bax atırlar, lələlərə. Deyirlər, yaxşı olar. Gülləzi ilə təngələ, dost-dostu ilə təngələ. Bir gün sizi çağıraram, qonaq olarsınız. Güllü Eldar pişirdiyi xəngələ. Xəngələ. Sabahları yadından çıxmasın. Sabahları biz xəngəl, yox, xəngəl yox, sadəcə gələcək. Reklamlarımızın vaxtı da əslində mən lasyonumuzu müşürük, zəhmət olmasa. Çayımız dəmlənib, uşaqlar. Var olun, sağ olun. Namik, sənə də ehtiyacın var buna. Tərvanən yox, saçı yaxşıdır. Sən onu birinci bir istifadə edilə, bir... Beyjə. Bu ecə onu istifadə et, sonra bir baxaq. Beyjə, bundan istifadə edəcəm.
Baxın, əziz tamaşaçılarımız, bu arada xatırladıram ki, reklamlara keçməmişdən öncə maraqlı gözəl qonaqlıqlarımız olacaq. Növbəti proqramlarımızda Manaf Ağayev gəlir gözəl yeni mahnıları ilə, Nüşabə xanım Ələskərli gəlir gözəl yeni nəğmələri ilə, ondan sonra Cabir Abdullayev olacaq burada tarı ilə, kəmanı ilə, digər qonağımız olacaq burada Tilli xanım Borçalı, sonra Nazilə Səfərli burada gözəl süfrə açacaq, Gürcüstan, belə deyək də, Borçalı mahalının süfrəsini açacaq Nazilə xanım burada. Ədalət Şükürov olacaq, ayın sonuna doğru Vasif Məhərrəmli olacaq. Qonaqlarımız, maraqlı qonaqlarımız və maraqlı da gözəl süfrələrimiz olacaq burada, deyin biləsiniz. Amma indi reklamların vaxtıdır deyə deyirəm, bu losyonları saçın dibinə sürtürsən, kimin saçı tökülürsə, onda keçərləşmə varsa, doğrudan istəmir ki, onun saçı tökülsün, həmən dayandırır. Artıq birinci dəfə istifadədən sonra saçın tökülməsinin qarşısını alır. Buyurun, əlaqə saxlayın aşağıda gördüyünüz nömrə ilə 29 manatdır bir ədədi. Üçünü alacaqsınızsa, biri hədiyədir. Çatdırılma sizə təqdim etmə də pulsuzdur. Ora əlavə pul ödəmirsiniz. Həqiqətən, eliksir losyonları bir möcüzədir. Bu möcüzəyə mən də bu günləri bir baş vuracam. Eyniz təmizlik dünyası, evlərinizin təmizliyini, məsəl üçün divan kreslo, xanımın təmizliyi elə xalçadan, palazdan, pərdədən, divan kreslodan başlayır da. Nə qədər üstü bəzək, altı təzək məsələsi var da, elə adamlar var ki, elə üstdən yalandan təmizləyirlər, amma qurtdalayanda oradan bir kamaz zibil çıxır. Mən şahidi olmuşam ha onun. Deməli, bir evdə qonaq qalmışdım, belə baxırdın girib evə, tərtəmizdir. Elə oldu ki, axşam orada yatası oldum həqiqətən, qalası oldum da orada. Adını çəkməyəcəm, bir kənddə idik. İnsanlar pis insanlar deyildi, belə qonaqpərvər insanlar idi. Nəsələ bir kimsə mənə deyir ki, bir çarpayvın altına bax. Elə bir yatdığım yerdə belə elədim. Bir pola baxdım ki, pola bəlkə də bir aydı ora bir sübürgə dəyməyib, əl dəyməyib. Sonra diqqət edir, mən çox istəyirəm o şeyləri de. Məsələn, pəncəriyə diqqət elədim, gördüm o da o vəz. Yəni, o altı bəzə üstünməzi doğrudan o düz söhbətdir də. Yəni, təmizləyirsənsə bunu bir dəfəlik təmizlə. Təmizləmirsən də, heç yalandan təmizləməyə ehtiyac yoxdur. O da divan kreslo, xalça palaz. Belə baxırıq ki, xalça tərtəmizdir. Amma üstündə uzananda görürük ki, orada nələr var. Mən adını çəkmirəm də, orada nələr var. Xalça elədik, hamısını yığır canına. 2 manat 50 qəpikdən yuyurlar kvadratı divan kreslolarında həcmindən, böyüklüyündən, balacalığından asılı olmayaraq 50 manata aparıb təmizləyirlər. Buyurun, əlaqə saxlayın. Kimin evi yoxdursa, hər kvadratına 150 manat indirimdən təsəvvür edin ki, 100 kvadratlıq evə 15 min manat indirim var. Siz Qurtuluş 93 Baxçalı Evlər Yaşayış Kompleksindən ev alın. 2 məktəb var, 1000-1500 nəfərlik. Atel var, New City Atel içində. Sonra Şadlıq Sarayı var, uşaqların hazırlıq kursları var, klinika var, marketlər, nə bilim, əyləncə mərkəzləri, stadion. Elə bir şey yoxdur ki, o şəhərcikdə olmasın, heç elə çıxmırsan da şəhərcikdən. Bəyxan kimi yaşayırsan o şəhərcikdə, o cür evlərə sahib olmaq istəyirsinizsə, nəqd ala bilmirsinizsə 30% ödəyirsiniz ilkin ödəniş. Qalan pulu 36 aya bölürlər və siz bu pulu 36 ay müddətinə də ödəyə bilirsiniz. Avesto qrupun bax bu meyvə ağaçlarından alın, əkin, qoz ağaçları, fıstıq, alma, ilin 4 fəslində əkilmə imkanı var. Baxmayaraq ki, yarpaqlayıbdır, bax elə bu torpaqlı zadı qoyursan, yer qazırsan, qoyursan ora vəssalam. Quruma ehtimalı sıfıra bərabərdir. Bizim studiyada görürsünüz, ağaçlar artıq yarpaq açıb. Diqqətlisinizsə, biz bunları gətirəndə hələ üstündə tumurcuq belə yox idi. Amma indi yarpaqlayıblar studiyada. Yəni, bu sizin qapınızda, bacanızda da bu qayda olacaq. Elə meyvə ağaçlar var ki, bir meyvə ağacında haradasa 5-6 hər qanadında bir meyvə gətirir. Bir qanadı alma, bir qanadı armud, bir qanadı gilaz, bir qanadı, nə bilim, alça, gəvalı. Yəni, bax, belə bir ağaçdır, yer çox tutmasın deyə əkirsiniz. Vaxtında da, məsələn, vişnə qutarır, keçirik gəvalını yetişəndə yeyirik. Gəvalı... Ağaqı sözünü sən? Valla. O nə möcüzədir? Möcüzəvi bir ağaçlardır bunlar. Bir ağaçda 5 cür meyvə var? 5-6 cür meyvə var bir ağaçda. Calaq eləyiblər. Onlar xüsusi Amerikadan gətirilmiş ağaçlardır. Buyurun, əlaqə saxlayın. Əgər xəstəliyiniz varsa, Güllü xanım yeyin.
Reklamlarda sökəsən oraları. Reklamı gözləyirəm. Reklamları göz. Niyə? İndidən yeyin də. Deməli, növbəti sponsorumuz Şükürlü xanımın dolma... Yox, Milano Hospitaldır. Milano Hospitala bütün növ xəstəliklərə müayinə müalicəyə gedə bilərsiniz. Əziz tamaşaçılarımız, bilirsiniz ki, ölkənin ən nüfuzlu klinikasında indi bu açığı belədir. Həm yerli həkimlər, həm də xarici ölkələrdən dəvət alınmış həkimlər Milanoda sizin sağlamlığınızın keşiyində dayanırlar. Buyurun, əlaqə saxlayın və doğrudan mənə təşəkkür edəcəksiniz ki, bu cür klinika ilə sizi tanış edim. Deməli, 2 ildə 5000-dən çox sonsuzam deyən ailələr olub ki, övladları olmurdu. 15 il, 20 il, 10 il o ailələrin hamısının üzü gülüb, övlada sahib olublar. Göydə Allah, yerdə düzgün müayinə və müalicə. Sonra cinsi infeksiyon xəstəlikləri, yəni... Adlar anonim saxlanılır, yəni buyura bilərsiniz. Reklamlar da efirimizdə, reklamlardan qayıdıb, Silik Plaster, Müşriqin yadından çıxmıydı, bizim dostumuz. Silik Plaster doğrudan hamımızın dostudur, çox sevirik Silik Plaster'i. Evinizin maye divar örtükləri, yəni bilin ki, bu aboydur. 99% parçadır, baxın, bir də kleydir içində, su ilə qatışdırılır, maye halına gətirilir, vurulur divara. Bir paçka 4 kvadrat yarımdır. 10 manatdan başlayır bir paçkanın qiyməti. Hər yerdə satışda var, amma bazarda saxta mal var. Alanda silik plaster olsun. Başqa plaster yox, silik plaster. Deməli, sarı rəngdə paketlərdir, göy şiriflərdir. Belə, getdik reklamlara. Davam edirik əziz tamaşaçılarımız, reklam arası. İmumi nə qədər vaxtımız var? Aha, tamam. Açıq namikdən ifamız olacaq əslində sonda. Çay içmək istəyirdik, amma ehtiyac yoxdur çaya. Çaya ehtiyac yoxdur, burada kompotumuz var. Kompotumuz var ona görə. Pərvanı qam, narazı qalmadınız bizdən bu günləri? Əslə, niyə narazı qalmalıyım? Belə ad günü, belə süfrədən narazı qalmaq olar. Görürsünüz, mən nəyini eləm? Verilişə gələn qonaqlarımızı yedizdirib, sonra yola salıram. Həftədə bir dəfə çağırıb gələk burada. İnşallah, sənin ad günün açandı? Sentyabr 29-da, hər bilmirsən, hər il məndə. Bu Respublikada demək olar ki, 70% show business bilir ki, mən ad günümü keçirəm, özdə təmtərahlı, bütün media, bütün kanallar. Yəni, bunu hamı bilir ki, sentyabr 29-da. Sentyabr ayının 29-u. 29-u, 28-də da biz burada eləyərik sənə ad günü. İnşallah. Keçən il iştirak elədik, gözəl ad günün keçdi. Sağ ol, Namiqi, bugün buradadır deyə söyləmirəm. Bir başqa çox istəyirəm. Sağ ol. Aşıqlarımız arasında. Çox aşıqlarımız var ki, bunun paxıllığını çəkirlər. İnansan, Pəlvanə xanım. Sən nə gör? Onlar yerində adım deyirlər. İrəli... Valla var. Üst-üstə adlarını deyil. Təsəvvür et ki, verişə çağırırdım. Pərvanə xanım, təsəvvür et, verişmə müsif kimi dəvət edirdim. Sonra yaxşı ki, bu müasir dövrdə bu sosial şəbəkələr var, WhatsApp var. Bir də birinə bir səs atırdı, bir də gördüm, bu səsimi anlatırlar ki, bax, gör, sənin dalınca nə danışır. Dedim, ay, zalıma çıxmışlar. Yəni, nə lazımdır? Nə lazımdır? Bilirsiniz, nəyə görə? Namik iş görür axı, buradadır deyə demirəm də. İndi gələk, adam danışanda da haqla, ədalətlə danışar. Namikin elədiklərini heç kim eləməyib. Kim eləyib, məsəl üçün? O müqtədir aşıqlarımız var, böyük sənətkarlar. Heç onlar da eləməyiblər. Hansı layihə eləsinlər? Maddiyyətdən çıxmaq lazımdır. Hansı layihə eləsinlər, hansısa böyük layihə, televiziya səviyyəli müsabiqələr eləsinlər. Samir qardaşım, o vaxt gedən deyirdiniz, bir layihədən sonra Namiq dayanacaq. 7 dənə aşıq yarışması etdim. 4 dənə də sənə olacaq. Ona görə yenə Ramiz müəllimə çox təşəkkürümü bildirirəm. Yəni, ilk adımlar bu kanalda oldu. İnşallah yenə sənə olacaq 4-5 başlayır. Ondan sonra melodiya... Melodiya musiksləri yarışı. Bu, məsələn, yarışma işlərini mən layihələri öz boynuma götürmüşəm. İndi görək, axırda ya, nə bilim, ya Sibir, ya qəbir, bilmirsən. Yaxşı olacaq. İnşallah qurban olmalılar. Onu sən eləyirsənsə, yaxşı olacaq. Elə o səhvgiri bir proqram da Aşıq Pəri İnciləridir. Aha, heyv ki, vaxtımız yekunlaşdı. Pərvanə xanım, sizə təşəkkür edirəm. Bir daha doğum gününüzü təbrik edirəm. Güllü xanım sizə, Südabə xanım sənə. Namik, sən get o bir studiyamıza. Namik, nə gözəl saadım var, ölməyəsən səni. Bir nə saat təşkil edirəm, yaxşı, amma çox bağlı, ev yoxdur. Ev yoxdur. Açan bugün. Bugün yox, sabah.
Sabahları, hə, bax söz verdi. Sabah onu taxıb gələcəm verilişə. Əsəmaşaslarımı sağollaşıram sizdən. Sabah eyni saatda, eyni vaxtda görüşəcəyik. Sonda saçıma görə art studiyada çalışan Miriyə təşəkkür edirəm. Qiymimə görə Zozana. Sponsorlarımız Milana Hospital, Avista Group, İnis Təmizlik Dünyası, Qurtuluş 93, Bağçalı Evlər Yaşayış Kompleksi, Silk Plaster Maya Divar Örtükləri və Elixir Lasyonları keçərləşmənin qarşısını alan adamın saçını tük gətirən Elixir şampunları. O cümlədən bizim təşkilatı dəstəyimiz. Bax, bu qab-qaşıqlarda yemək yedik. Sədərəkdə, Sədərək Ticarət Mərkəzində Befe Home. Baxırsınız, 13-cü, 14-cü sıralardadır. Bütün cehizliyə nə lazımdırsa gedib oradan alırsınız. Befe Home mağazaları. Bax belə, sağollaşıram sizlə. Aşbazımıza da təşəkkürümü bildirirəm. Sabah yenə burada olacaq Kənan. Namik müəllimdən gözəl bir ifa olacaq. Buyurun. Sevgilim, vurulmuşam sənə bilirsən Sağlam ikən xəstən etdin İndi nədən mənə gülürsən Ay sevgilim, gəl sevgilim Vurulmuşam sənə bilirsən Sağlam ikən xəstən etdin İndi nədən mənə gülürsən Sevən sevdiyindən doyarmış Zəmanə vəfasız olarmış Sevən sevdiyindən doyarmış Sənsiz ölərəm Həyatımı sənə verim Uğurumda desən ölərəm Mənim yarım, vəfadarım Bilirsən ki, sənsiz ölərəm Həyatımı sənə verim Uğurumda desən ölərəm Sevən sevdiyindən doyarmış Zəmanə vəfasız olarmış Sevən sevdiyindən doyarmış
Sevən sevdiyinlə doyarmış, zəmanə vəfasız olarmış. Sevən sevdiyinlə doyarmış.